Hər vaxtınız xeyir olsun əziz YouTube izləyicilərimiz. Xoş gördük hər kəsi yeni gündə, yeni saatda, yeni ayınız uğurlu, ruzili, bərəkətli olsun. Təqdimatı veririk sizə Sədərə Ticarət Mərkəzi, Şirinyat Bazarı, sıra 17, mağaza 61, Zəka Tekstil mağazalar şəbəkəsi. İkinci mağazamız Şirinyat Bazarı, sıra 14, mağaza 38 və 40-dır. Yalnız iki mağazamız var. Bazarda arabaçılar makrellərdən ehtiyatınızı gözləyirsiniz. Kimlərsə sizi başqa-başqa yerlərə topdandır deyə və yaxud depodur deyə yönləndirərsə, bu kimi insanlara əsla aldanmırsınız. Odur ki, gəlirsiniz Sədərək Ticarət Mərkəzinə, Qafqazın ən böyük bazarına, istədiyiniz məhsulları istədiyiniz mağazalardan əldə edirsiniz. Bu günlərim sizə qiymətləri ilə bərabər çatdıracağımız ədyalların keyfiyyətini izah edəcəm mənim əziz izləyicilərim. Gördüyünüz kimi o bəzi mənim o dırnaqarası həmkarlarım kimi belə iki üzdən ibarət bir möhtəşəm ədyalı sizə göstərəcəyik inşallah. Bunu göstərməkdə mənə mağazanın işçi kollektivi Zahid bəy köməklik edəcək və bu gözəl dəqiqələri kadrlara alan Abil bəyə təşəkkürümüzü bildirəcəyik. Çox sağ olun. Məhsulumuz taxt üçündür. Qiyməti 40 manat olacaqdır. Yalnız və yalnız mən internetdən gəlmişəm deyən müştərilər üçün. Bəli, bizi izləyənlər ekran bəyənməsini unutmursunuz, like etməyi unutmursunuz, komment bölümlərinizdə fikirlərinizi bizlə bölüşməyi heç unutmursunuz mənim əzizlərim. Mağazamıza yaxınlaşırsınız. Həm gündəlik, həm cehizlik 75 manatdan sadəcə 40 manata düşən qırağı xırda hörməli məhsulun iki dənə möhtəşəm üzü var. Sadə üzü və cizgili üzü. Çox ideal bir performansdır. Ölçüsünün məhsulun ölçüsünü qeyd edim. 2 metr 30 santının 2 metr 40 santiyə ölçüsü ilə olan belə bir gözəl məhsulu möhtəşəm rəng tonları ilə sizlərin qarşısındayıq. Yalnız onu qeyd edə bilərəm ən azından sizlər üçün. Baxın, belə bir gözəl yumuşaqlığı o qədər gözəldir ki, bambu ploş materialından tərkibində 10% pambıq katkısı var. Yəni məhsulumuz yuyuşa o qədər möhtəşəmdir. Paltar yuyan maşında yuyularkən möhtəşəm gözəllik əldə etmək olur. Və qeyd edim ki, məhsulumuzu lazım olduğu halda par ütüsü ilə ütləmək də olur. Yalnız gördüyünüz bu 7 risukadan ibarət məhsulumuzun taxt üçünləri var. Mağazamızda belə bir üzü kətan parça yarpaq risunkası ilə, digər üzü ploş materialla işlənmiş, tək nəfərliyi 1.80-in 2 metr 40 santiyə, cüt nəfərliyi 2 metr 30 santinin 2 metr 60 santiyə olmaq şərti ilə mövcuddur. Kətan parçalarımızın qiymətini komment bölümlərində yaxud da mağazaya yaxınlaşarkən əldə edə bilərsiniz. Belə bir gözəl dekorasiyamız tək və cüt nəfərli kimi mağazamızda öz geniş mövqeyini qoruyub saxlayan bir məhsuldur. Mənim əzizlərim, baxın, gördüyünüz kimi belə bir teksturamızda, ünvanımızda öz mövcudluğu ilə sizlərin qarşısındadır. Bununla bitmir. Abil bəy əzizim, Bəli. ədyal modellərimiz maşallah o qədər mağazamızda Bəh, bəh, geniş bəh, bəh. şəkildə yer alıbdır ki, mağazamıza yaxınlaşsınız, pakravalları, ədyalların hər birisini ünvanımızdan əldə edirsiniz. Bu təqdimatı sizlər üçün canlandırdı mağazanın sahibi mən Zəka bəy. Videonu bəyənməyi unutmursunuz. Ünvanımıza yaxınlaşarkən tapmanızda çətinlik olarsa WhatsApp-la əlaqə saxlayırsınız. Mağazanın işçi kollektivləri xidmətinizdədir. Təşəkkür edirəm. Məndən təqdimat, sizdən bəyənmək. Minnətdaram mənim əzizlərim.